8 başlı sültə təlim görmüş itlərlə ezam olmuşuq. İt günlərdən ə, ə, xilas etmə əməliyyatlarına qoşulmuşuq. İtlərin tətbiqi nəticəsində canlı insanların dağıntılar altında yerini müəyyən etmişik və xilas əzizlərimiz tərəfindən onlar xilas olunmuşdur. Hal-hazırda 8 baş itlə ə, 6 baş itlə qəhrəman Maraşda yığıq və 2 baş itimiz də Hatayda xidmət edir. Yəni axtar işlərlə məşğuldur. Və özümüzlə e, lazım olan bütün e, itlərə ehtiyac olan şeylər gətirmişik. yem, dərman e, təmin edə bilərik hər şeyini. Köpəklər yəni çox əhəmilidir. E, vaxt zaman toymunna e, yəni daha tez məhənnətmək olur. Köpəyin bilirsiki burnu onun belə deyək silahıdır. Daha tez qısa bir zamanda dantlər altında qalmış xəsarət alanı yerini məyin edir və bu da Orda olan üçün vaxtın dəyəri çox əhəmilidir. Hər bir saniya əhəmilidir. İtlərin də vasitəsilə biz onun yerini məyin edirik. Xılasizlərimizlə onu dağlar altından çıxardıq. Yəni gün ərzində 3 dəfə onlar bəslənir, yəni it yemiyilə və gün ərzində mütəmadi olaraq, yəni gəzdirlir ərazidə, yəni biləncə. Lazım olarsa vitaminlər verilir onlara. Yəni qayğı diqqət göstərilir. maşallah güzel. O bıraktılar